Tənliklər sistemi qurmaqla məsələ həllinə aid verilmiş 15-ci məsələyə baxırıq. Sual belədir. Qutu və içindəki bir cüt ayaqqabının birlikdə kütləsi 1920 qram. Qutudan ayaqqabının bir tane çıxartdıqdan sonra qutunun kütləsi 1100 qram olarsa, boş qutunun kütləsi neçə qramdır? Sualı iki üsulla həll edə bilərik. Birinci üsul. İlk olaraq, əgər qutudan ayaqqabının bir tane çıxartdıqdan sonra qutu ilə ayaqqabının birlikdə kütləsi 1920 qramdan 1100 qrama düşürsə, bu deməkdir ki, elə azalan çəki ayaqqabının bir tane kütləsi qədərdir. 1920-dən 1100 qramı çıxanda alırıq 800 qram. Deməli, ayaqqabının bir tane kütləsi 800 qramdırsa, iki ayaqqabı birlikdə 2 vuraq 800, 1600 qramdır. Biz qutunun kütləsini axtarırıqsa, 1920-dən çıxacaq 1600'ü. Cavabımız olacaqdır 320 qram, yəni D variantı. İkinci üsulumuz belədir. İkinci üsul artıq tənliklər sistemi qurmaqla məsələ həlli olacaqdır. Bəzən ətraflı suallarda bizə verilmiş məsələnin tənliklər sistemi və ya tənlik qurmaqla həlli tələb olunur. Ona görə də ikinci suala da baxaq. Fərz edək ki, qutunun kütləsi X-dir və ayaqqabının bir tayının kütləsi Y-dir. Onda sistem tənliyi belə qurarıq. Ayaqqabının iki tayı ilə birlikdə qutunun kütləsi 1920'dir. X plus 2Y. Bir tane çıxartdıqdan sonra X plus Y olacaqdır 1120. Sistem tənliyi tərəf-tərəfə çıxsaq X islah olur. Y bərabərdir 1920 çıxılsın 1120. Buradan alırıq 800 yenə və X-i də tapmaq üçün 1120'dən çıxa bilərik 800'ü. Cavabımız olacaq 320 qram. Variant olacaq yenə də D variantı.